Türkiye'de COVID-19 infeksiyasına karşı inaktif vaksine üstünlüğü veriləcək. Coronavac vaksininin təqiqatının nəticələrinə əsasən 7300-dən artıq könüllü arasında cəmi 3 nəfər peyvəd olunmuş şəxsdə PCR testlərinin nəticəsi pozitiv çıxıb. Həmin 3 nəfər yüksək riskli şöbələrdə çalışan səhiyyə işçiləridir. Onlar virusa yoluxsalar da heç bir xəstəlik simptomu hiss etməyiblər. Koronavirus peyvəndi haqqında suallarımızı Türkiyənin Akdeniz Universitetinin professoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, biomühəndislik laboratoriyasının müdiri Tərlan Məmmədov cavablandırılacaq. Salam Tərlan müəllim. Salam, hamınıza salam deyirəm. Tərlan müəllim, ilk sualımız belə olacaq ki, inaktiv peyvənd dedikdə nə nəzərdə tutulur? Bu peyvəndin RNA üsulu ilə hazırlanmış peyvənddən fərqi nədir və üstünlüyü varmı? Belədir məsələ, bu inaktiv vaksin, yəni tarixən istifadə olunan vaksindir. Yəni bu tipli deməli vaksinlər virusdan yaxud bakteriyadan, bakteriya hissəciklərindən ibarət və kimyəvi yaxud qızdırılma ya da radiasiyanın təsirləri yolu ilə alınan vaksinlərdir. Yəni dediyim ki, bu vaksinlər tarixən istifadə olunmuşdur, taksitli vaksinlərdir. Yəni milyonlarla insanların həyatını xilas edən vaksinlərdir. Ama bu vaksinlerin bir demeli çatışma cihetleri ondan ibarətdir ki, aşağı immün sistemi olan insanlarda bu demeli vaksinlerin virüsün yaxud patogenlerin aktivleşme riskleri olabilir. Yani hemen adam bu hastalığı keçirebilir. Keçirebilir. Yani böyle halları olubdur. Yani bu virüsün demeli RNT tipli virüsten farkı nedir? RNT tipli virüs demeli üçüncü nesil vaksin, özür istedim, üçüncü nesil vaksindir. Deməli, RNT tipli vaksinler hal-hazırda yeni koronavirusin genetik elementinden hazırlanır. Yani burada pisevni, orasillerle əvəz edilerek sintetik yolla bu RNA sintez olunur ve bu da üçüncü nesil RNT tipli vaksindir. Mən onun hakkında inaktiv vaksine çok üstünlük verdim çünkü hal-hazırda RNT tipli vaksin Amerika'nın qida ve bir de derman administrasiyası tarafından hele indiye kadar hiçbir təsdiq olmuş vaksin yoktur. Yani yeni vaksindir. Hele ben arzu ederim ki bu vaksin insanlar için faydalı olacak. Ama ki bu vaksin hakkında hele biz onların hem təsiri hem de təhlükəsizlik məsələsini biz insanlar üzərində tətbiq olundan sonra, yəni bir zaman lazımdır ki, biz onu görəcəyik. Vaksinlərin artıq çıxdığından sonra, bir müddətdən sonra Britaniya ştammı haqqında məlumat yayıldı. Yəni, mutasiya olunur bu xəstəlik və insanlarda belə bir sual yaranır ki, daha öncə yaradılmış vaksinin indi yaranan mutasiya olunmuş koronavirusa qarşı effektivliyi nə dərəcə olacaq? Bilirsiniz, mutasiya ne demektir? Mutasiya demeli bir virüsün insan bedeninde replikasiya olunan vaxtı onun demeli o alınmış nükleotidlerde alınmış səhvlərdir. Yani bu səhvlərin nəticəsində yeni alınmış, yani mutantda alınmış mutant virusda artık orada nükleotid değişiklikleri baş verir. Bu da mutant bir formasıdır, yeni bir mutant formasıdır. Demeli bu mutant formalarının yani bu inaktiv vaksinle ve RNT vaksine bu mutant formaları mən düşünürüm ki biraz həssasdır. Yani ola da bilər ki yani alınmış mutantlara karşı inaktiv veya yaxud RNT vaksinleri təsirsiz olsun. Bu da mümkündür. Ama mən onu demək istəyirəm ki bu deməli mutantlar yeni yaradılmış mutantlar, yeni əmələ gəlmiş mutantlar. Yani bu deməli insandan vücudunda bizim bir bu virusu tanıyan reseptör var.